Məhkəmə 7 yaşlı fərdi öldürən Mehman Xəlilov barəsində qərar verdi. Hər kəsi salam, xəbərə keçməzdən öncə kanalıma abunə olmağı, videonu bəyənməyi və yorum yazmağı unutmayın. Aprelin 29-da Sumqayıtın Hacı Zeynalabdin qəsəbəsində 19 saylı məktəbin idman zalında 2016-cı il təvəllüdlü Fərid Bakarovun ağır xəsarətlər yetirərək ölümünə səbəb olan 1994-cü il təvəllüdlü Mehman Xəlidov barəsində Sumqayıt şəhər məhkəməsi qərar qəbul edib. Milli Az Qafqaz İnfo-ya istinadən bildirir ki, məhkəmə Mehman Xəlilov barəsində istindaq müddəti üçün 4 ay müddətinə həbs qət imkan tədbiri seçib. Hazırda onun barəsində Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə açılmış işin istindaqı davam etdirilir. İlkin araşdırmalar zamanı məlum olub ki, Mehman Xəlilov hadisədən dərhal sonra 7 yaşlı Fəridin yaxınlarına onun yıxılması nəticəsində xəsarət aldığını bildirib. Lakin qısa vaxt sonra onun sambo idman növü üzrə keçirdiyi məşkdə az yaşlılara qarşı qəddarlıq rəftar göstərməsi üzə çıxıb və müşahidə kamerasının çəkdiği görüntülər istində qorğanın tərəfindən götürülüb. Yaxınlarından bildirdiyinə görə, məşqi hadisə baş verəndə sonra ailəyə məlumat vermədən uşağı xəstəxanaya aparıb. İkinci məlumata əsasən orada müəllimə uşağın iştiraclaşmış xəstəxanaya aparması tövsiyə edilsə də, o fərdi evlərinə aparıb. Uşağın ailə üzvləri onun vəziyyətinin yaxşı olmadığını görərək yenidən xəstəxanaya çatdırıblar. Amma az yaşlının həyatı xilas etmək mümkün olmayıb. Hazırda idman zalında çəkilmiş digər görüntülər də araşdırılır. Mehman Xəlilovun məşqlərində iştirak etmiş digər uşaqlara qarşı da eyni rəftarın göstərildiyi istisna edilmir. Məşqlərdə iştirak edən digər şagirdlərin valideynlərinin şikayəti və əzab verməni sübut etdirə biləcək görüntülər əsasında Mehman Xəlilov barəsində açılmış cinayət işinə cinayət məcəlləsinin digər maddələrinin də əlavə edilməsi mümkündür. Qeyd edək ki, ötən gün Meyhman Xəlilovun Məşkdə azyaşılara qarşı qəddar davranışlarını əks etdirən görüntülər yayılıb. Görüntülərdən açıq-aşkar oydın olunur ki, Meyhman Xəlilov təkcə Fərid Bakarova qarşı yox, Məşkdə iştirak edən digər azyaşlı uşaqlara da xüsusi qəddarlığa davranıb. Onların saçından başqa qulağından tutaraq ayağa havaya qaldırır, həmçinin təpiklə vurur və digər təhlükəli hərəkətlər edir. Hazırda istindaq tədbirləri davam etdirilir. Görünürlərinin araşdırılması, şəhərlərin dindirilməsi və digər zəruri istindaq hərəkətləri həyata keçirilir.